Respublika təcili və təxirəsalınmaz tibbi yardım mərkəzinə Nəsimi rayonu Koroğlu parkı ərazisində yerləşən dayanacaqda 4 yaşlı uşağı elektrik cərəyanının vurması səbəbiylə çağırış daxil olub. Çağırış ünvanına təcili tibbi yardım briqadası cəlb edilib. Təcili tibbi yardım briqadası tərəfindən xəsarət alan az yaşlı kliniki tibbi mərkəzə hospitalizasiya olunub. Tibb müəssisəsində az yaşlıya zəruri tibbi xidmətlər göstərilib. Vəziyyəti stabilləşən az yaşlı ambulator müalicə üçün evə buraxılıb.